dövlətin maraqlarına hücum eləmək olmaz. Dövlətin maraq deyəndə hakimiyyət nəzərdə tutulmur, hökumət hansısa bir nazir nəzərdə tutulmur, hansısa televiziya sədri nəzərdə tutulmur. Dövlət səlamət, dövlət intizamı və millət səlamətliyi. Bu millət səlamətliyi bizim geniş mənada danışdığımız milli təhlükəsizlik məsələsidir. Yəni sən bunu qorumalısan, gözləməlisən. Amma hansısa bir məmur yanlışlığa yol versə, onu tənqid eləməlisən. Ay, məsələn, ordunu tənqid eləmək olmaz. Necə ordunu tənqid eləmək olmaz? Əgər dövlətin ayırdığı vəsait orduda əskərə, texnikiyə, ləvazimatlara düzgün xərclənmirsə, onu tənqid eləmək lazımdır. Oradakilər nəticə çıxartsın ki, ordunun və dövlətin ayırdığı vəsaitin necə xərclənməsi üzərində ictimai nəzarət var. Sən oğurluq eləməməlisən, sən dövlətin gücün azalda bilməzsən. Ona görə bu məsələlərə diqqət yetirmək lazımdır. İnsanlar bilsin ki, dövlətin mənafiyi, millətin mənafiyi hər şeydən öndədir. Amma bunu ideoloji ifadələrlə pərdələmək olmaz. İnsanlar bəzən bir nöqsana yol verir, amma onu əsaslandırmağa çalışır ki, yox, bu belədir, xeyr. Bu məsələlər kifayət qədər aydındır. Yəni, yayğın ifadə deyil. Dövlət marağı anlayışı, millət səlamətliyi, milli təhlükəsizlik məsələsi bunlar kifayət qədər aydın ifadələrdir. Əlim, məsələn, biz özümüz sorular keçiririk, ziyalılardan müsahibələr alırıq. İki yanaşma gətirmişsək, bir tutaq ki, bir insanla düşürür ki, yox, bu insanlarla bu cəmiyyət düzələn deyil, deyək, aşağıdan yanaşanlar. Bir qism insanlar deyir ki, yox, hər şey yuxarıdan aşağı doğru gəlir, yəni dəyişməlidir. Sizin fikrinizə, qorun əhərləndirin fikrincə necə dəyişməlidir? Belə o qədər mürəkkəb sualdır ki, yəni bunun üçün biz gərək bir neçə psixoloji layı tərpədək. Əlbəttə, həm aşağıdan dəyişmə olsa cəhdi, istəyi, həm də yuxarıdan dəyişmə istəyi olsa, bunlar üst-üstə düşsə, nə gözəl cəmiyyət yarana bilər. Mən hesab edirəm ki, dəyişmə cəhdi çox nadir hallarda yuxarıdan baş verir. Əgər yaxşı təşkilatlanıb bilirsə, dəyişmələr adətən aşağıdan baş verir. Yəni, özümüzdən, ailədən. Mən bu qaydanı qəbul edirəm. 10 ailə bu qaydanı qəbul edəndə oğurluq olmasın, yalan olmasın, ikiyüzlülük olmasın, dürüstlük olsun. Ailələr cəmiyyətin üzəyidir. Kollektivlər cəmiyyətin üzəyidir. Bu əxlaqı, bu davranışı tirajlayanda o böyük bir sahəni tutur. Və biz baxın, siz də öz çevrənizə baxın, mən də öz çevrəmə baxıram. Nə qədər dürüst insanlar var. Düzdür, naqislər də çoxdur, belə deyək, yaramazlar da çoxdur. Oğrular da çoxdur, yəni biz bunları görürük. Amma mən duyduğum bir şey var. O cür naqis adamlar, o cür pasiv adamlar, o cür iradəsiz adamlar yaxşıları görəndə mən görəm hansı hissləri keçirdirlər. Onlarda bir qibdə hissi, bir onlara oxşamaq cəhdi, onu duyuram. Və o da ümid verir. Mən sizə deyim, bu Pareto qanunu var. 80-20 faiz məsələsi də bu iqtisadi cəhətdən belədir ki, normal şəkildə əhalinin 20 faizi şəhərdə yaşaya bilir. 80 faiz aqrar sahədə, kənd şəraitində yaşayır, məhsul istehsal edir, şəhərə də göndərir və s. İndi baxın, bizdə hər şey baş ayaqdır. Əhalinin 80 faizi şəhərdə yaşayır, 20 faizi kəndlərdə yaşayır. Ona görə nə malqara saxlayan var, nə süd sağan var, nə heyvan bəsləyən var. Yəni, bunlar saydı azı. O 80%, 20% göz dikib. Eləcə də, məsələn, normal cəmiyyətdə 80% normal adamlar olmalıdır. 20% pis ola bilir. Onda bir norma kimi qəbul eləmək olar bunu. Çünki o 80%
20%-ə təsir edə bilir. Onu öz mənəvi belə deyək, öz mənəvi mühitində saxlaya bilir. Bu yuxarıdan aşağıdan dəyişmə də belədir. Əgər yuxarıda çalışanların 20%-i korrupsiya ilə məşğul olursa, bunu başa düşmək olar. Amma 80%-i cəmiyyətin yaxşılığını istəyirsə və cəmiyyəti irəli aparmaq istəyirsə, bu cəmiyyət üçün böyük uduşdur. Amma bizdə fəlakətdir. Bizdə 80% oliqarxların korrupsiya ilə məşğuldur, 20%-nə dürüst demək olur. Bilmirəm, o da 20%-dir, ya bəlkə 5%-dir. Yəni, bax, bu qanuna uyğunluq var cəmiyyətdə. Bu qanuna uyğunluqları insan duyur, amma ifadə eləməyə çətinlik çəkir. Bax, bizim işimiz, medianın işi, işıqdır, projektordur, yolu işıqlandırmaqdır. Nəyə görə? Məsəl üçün, baxın, biz televiziyalara niyə deyirik ki, niyə görə bu qədər müğənni dəbdədir? Nəyə görə bu cəmiyyətin qəhrəmanları müğənnilərdir, şov biznes adamlarıdır? Nəyə görə ekranlarda alimlər, fikir adamları, düşüncə adamları yoxdur? Nəyə görə cəmiyyətə xeyir verə biləcək insanlar bu dərəcədə gizlində, aşağıda saxlanılır? Yəni, bizim məqsədimiz cəmiyyəti dəyişməkdirsə, biz Pareto qanununda deyildiyi kimi 80%-ə müraciət etməliyik. Yox, əgər biz işlərin elə bu şəkildə getməyini istəyiriksə, biz o 20% qaranlıqdakıları işığa çıxardıb, onları 80%-ə çevirməliyik. Çeviririk. Problem buradadır. Məsələn, mənim kifayət qədər yaşım var da indi, Allah verən ömrü yaşayırıq. Amma düşünürsən bundan sonraki bu uşaqlarımız necə olacaq? Nəvələr necə olacaq? Onlar hansı cəmiyyətdə yaşayacaq? Onlar necə təhsil alacaq? Onlar doğrudan mı bu zibillənmiş mühitlə yaşayacaqlar? Doğrudan mı onlar çirklənmiş havada yaşayacaqlar? Baxın, Azərbaycanla son bir ildə 9000 nəfər ölkəni tərk edib. İndi bu statistika nə dərəcədə doğrudur bilmirəm. Yəni, insanlar köçürlər, gedirlər. Bu məni çox məyus edir. Siz deyin, dünyada Azərbaycandan yaxşı bir ölkə var mı? Allah Taala hər şeyi verib. Gözəl torpaqlar, meşələr, çaylar, təbiət, fərqli iqlim quşaqları. Yəni, belə olan şəraitdə, bu məmləkətdə biz niyə normal yaşamayaq ki? Ona görə, məsələn, mənim tanıdığım çox dəyərli insanlar var ki, Avropada yaşayırlar, İsraildə yaşayırlar, yazışırıq. Hərdən də adama sual verirlər ki, siz orada necə yaşayırsınız? Yəni, mən doğrudan istəmirəm belə suallar verilsin. Yəni, Azərbaycan balaca bir yerdir, əhalisi o qədər də çox deyil. 10 milyon əhalini yəni, idarə eləmək də rahatdır, yönəltmək də rahatdır. Bunlar üçün, indi baxın, cəhdlər eləyirlər də kənd təsərrüfatı sahəsində nəsə yaradaq, məhsul bolluğu yaradaq. Bunu niyə keçən ildən başlayır? Halbuki, axı, bunu 10 il qabaq da başlamaq olardı. Daha doğrusu, qərarlara baxsanız var, amma icra olunmur. Problem ondadır. Etatlarımız danışabilir mi sizcə, yoxsa qarın bir məsələ deyil? Yox, problem hər ikisindədir. Yəni, deputat ictimai şəxsdir. Bu bilməlidir ki, bunun hər sözü, yəni, mediada, deməli, mediada keçir, yəni, buna müxtəlif rəylər verə bilərlər. Medianın da işi ki, başqa ciddi problemlər yoxdur, ona görə belə sözlərin üstündə qurur. Məsələn, indi Aqil Abbas bilirsiniz, yəni, bu həddindən artıq səmimi bir adamdır və bəzən səmimiyyəti onun özünə də zərər verə bilir. Deyib, bəyəm bu fikirləri bilsiz, dil ona görədir ki, insanda təkcə danışmaq üçün deyil, həm də susmaq üçündür, danışmamaq üçündür. Beyin nədən ötürüdür? Beynin funksiyası var, yəni şuuraltı bir proses gedir. Orada mexanizm var, bu deyilsin, deyilməsin. Yəni, bu var. Əlbəttə, bizim Milli Məclisdə belə bəzi, yəni çox deyə bilmərəm, amma belə bir neçə babat deputat var.
Amma ümumilikdə götürəndə ümumi səviyyə çox aşağıdır. Adam bu insanların necə deputat olmağına, orada niyə oturdulmağına belə təəccüb eləyir. Yəni bilmək lazımdır ki, yəni parlament qanunverici bir orqandır, bura gələnlər hüquq adamları olmalıdır əsasən və s. Yəni bizim çox görkəmli alimimiz Şir Məhəmməd Hüseynov 18-20-ci ildəki Azərbaycan Cumhuriyyətinin parlamentinin hesabatlarını çap eləyir. 2 cildi buraxıb, indi yaxınlarda 3-cü cilddə çap olunacaq. O parlamentin hesabatlarını mən oxuyuram və bu millətin dövlət quruculuğu, parlament quruculuğu, təfəkkür zənginliyi, dil zənginliyi, düşüncə zənginliyini görürəm. Polemika aparmaq qabiliyyətini görürəm. İndi insanların oxuması, mütaliəsi, məlumat alması üçün mənbələr həddindən artıq çoxdur. Amma niyyət, məqsəd, düşüncə bu dərəcədə məhduddur. Adam buna heyrətlənir. Və bizim ümumiyyətlə cəmiyyətdə bu ki, sərt ifadələr bəzən mən də bundan belə bu o leksik laydan istifadə etməyə məcbur olursam, bunlar nəyin əlamətidir? Cəmiyyətdə barışıq ruhu yoxdur. Cəmiyyətdə bir qəzəb var. Əsəb gərginliyi var. İnsanların bir-birini anlamaması var. Və çox təəssüf ki, media bəzən bunu o ocağın üstünə yağ tökən kimi media da bunu qızışdırır. Niyə qızışır? Çünki müzakirə eləməyə başqa mövzu yoxdur. Biz böyük problemlərlə müzakirə eləyə bilirik. Amma biz hansısa deputat bunu dedi, hansısa deputat onu indi dedi də, yəni öldürməyəcəksən ki, insandır. Yəni danışanda bu sözü, yəni bir sözün üzərinə ip salıb bunu bu dərəcədə belə buna bir bu şəkildə miqyas vermək olmur. Özür, bəzən baxırsan abırlı adamlarda amma bu cür ifadələr işte. O heç ki məsəl üçün düşüncə etibarına xəstə olan adamlar var. Məsələn Məmməd Əmir Əsuzadə haqqında Gəncədən bir deputat yəni həqiqətən layiq olmayan bir tərzdə danışmışdı. Baxırsan ki bu adamın düşüncəsi belədir. Bu belə tərbiyə alıb. Bu biz varisi olduğumuz bir deməli cümhuriyyətin qurucusuna hücum eləməklə öz dədəmizə, babamıza, mənəvi atalarımıza hücum eləyirik. Mən məsələn cümhuriyyət qurucuları haqqında danışanda içimdən bir gizilti keçir. Niyə? Çünki bu adamlara layiq olan qiymət verilməyib indiyə qədər. Bunların gördüyü tarixi işi dövlət qurmaq kimi minillərdə, minillər boyu insanlara qürur yaşadan bir missiyasına lazım olan tarixi qiymət verilməyib. Onlara layiq olan abidə qoyulmayıb. Onların irsi, onların gördüyü iş lazımı kimi təbliğ olunmur. Gənc nəslə, yeni yetmələrə, gənclərə o cümhuriyyəti quran insanların gördüyü tarixi iş lazım olduğu səviyyədə çatdırılmayıb. Ona görə bax o adamlara hələ üstə gəl təhqir yapanda onların ünvanına haqsız və ədalətsiz deməli hücumlar eləyəndə yəni onu başa düşmək olmur. O zaman bəli bu adamları biz düşüncə etibarilə xəstə adamlar hesab edirik.